2016-cı ilin sosial-iqtisadi inkişafının yekunları Abşeron rayonunda müzakirə edilib. Əvvəlcə tədbir iştirakçıları xalqımızın ümumilli lideri Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri düzüb ruhuna hörmət və etiramlarını bildirdilər. Hüquq mühafizə orqanlarının idarə, müəssisə, təşkilat və ictimaiyyət nümayəndələrinin iştirak etdiyi yığıncaqda rayonda son bir il ərzində görülən işlərdən bəhs edən qısa metrajlı film təqdim olundu. Daha sonra rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova çıxış edərək bildirdi ki, kənd təsərrüfatı rayonu kimi formalaşmış Abşeronun əvvəlki şöhrətinin özünə qaytarılması, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq rayon ərazisində Abşerona xas olan zeytun, badam, üzüm bağlarının istixanat şəraitində becərilən tərəvəzçilik və gülçülük sahələrinin genişləndirilməsi, zəfərançılığın inkişafı, heyvandarlıq məhsullarının istehsalının artırılması, abadlıq quruculuq işlərinin davam etdirilməsi, yeni iş yerlərinin yaradılması, çoxmənzilli yaşayış binalarının təmir olunması və onların istiliklə təchizatı, yol infrastrukturunun yaxşılaşdırılması, əhalinin elektrik enerjisi, içməli su, xüsusilə kanalizasiya probleminin həlli, rayon ərazisində yaşıllıqların qorunub saxlanılması və yol kənarı boyunca artırılması, ərazilərin məişət tullantılardan mütəmadi olaraq təmizlənməsi, inzibati ərazilərdə eyni zamanda rayonda təhkim olunmuş dövlət fondu torpaqlarında qanunsuz tikililərin qarşısının alınması və digər məsələlər 2017-ci ildə əsas hədəf kimi qarşıya qoyulub. Yol infrastrukturunun yaxşılaşdırılması məqsədi ilə ötən il rayonun şəhər, qəsəbə və kəndlərində ümumilikdə 135 küçə daxili imkanlar hesabına əsaslı təmir olunub. Bakı-Quba və Bakı-Şamaxı magistral avtomobil yollarının Abşeron rayonu arasında keçən hissəsində 4 yerüstü piyada keçidinin quraşdırılması işlərinə başlanılıb. Bunlardan biri artıq istifadəyə verilib. Digər 3 keçidin inşası isə hələ ki davam etdirilir. Eyni zamanda Mehdiabad Fatmayı Coradil, Mehdiabad Dican Məhəmməd avtomobil yollarının təmir işlərinə başlanılıb. 2016-cı il ərzində rayon ərazisində 197 milyon manatlıq tikinti quraşdırma işləri görülüb. Rayonun iqtisadi və sosial sahələrin inkişafı üçün bütün maliyyə mənbələrdən əsas kapitala 141 milyon manat investisiya yönəldilib. Əhalinin sabit elektrik enerjisinə təminatı ilə bağlı yaşayış məntəqələrində 69 ədəd yeni transformator quraşdırılıb. 41 ədəd transformator əsaslı təmir olunub, 755 ədəd dayaq və 148 min metr naqil dəyişdirilib. Yaşayış məntəqələrində 65 min metr uzunluğunda sip kabelləşməsi aparılıb. 2016-cı il ərzində rayonun yaşayış məntəqələrində müxtəlif diametrli borularla 13980 paqometr uzunluğunda yeni içməli su xətti çəkilib. Rayonun daxili imkanları hesabına Masazır kəndində Sarı Aşıq küçəsində nasosxana tikilib, 2,5 kilometr uzunluğunda kanalizasiya xətti çəkilərək magistral xəttə birləşdirilib. Saray qəsəbəsindəki göl ətrafında 500-dən çox ailənin yaşayış evinin su altında qalması ilə bağlı 900 metr uzunluğunda öz axını ilə kanalizasiya xətti çəkilərək gölün səviyyəsinin aşağı salınmasına nail olunub. 2016-cı il ərzində sahibkarlığa kömək milli fondu tərəfindən rayonun inzibati və təhkim olunmuş ərazilərində fəaliyyət göstərən sahibkarlara 49 investisiya layihəsi üçün 25 milyon 510 min manat güzəştli kredit verilib. Yaradılacaq müəssisələrdə 1449 yeni iş yerinin açılması nəzərdə tutulur. Ölkə başçısının tapşırığına uyğun olaraq ötən il 195 hektar sahədə zeytun əkilib. Hazırda aşağı cüzə ərazisində əlavə 330 hektar sahədə zeytun əkilməsi ilə bağlı işlər sürətlə davam etdirilir. Abşeron rayonu 2017-ci ildə daxil olmaqla artıq 6 ildir dotasiya almadan yerli gəlirlər hesabına büdcədən formalaşmasını təmin edir. Ötən il rayonda sənaye məhsullarının həcmi 118 milyon manata çatıb. İstehsal olunmuş sənaye məhsullarının 70% qeyri-dövlət müəssisələrinin payına düşür. 2016-cı ildə rayonda heyvandarlıq və bitkiçilik məhsulları istehsalının həcmi xeyli artıb. Hesabat dövründə 44 milyon ton tərəvəz toplanıb ki, bunun da 41 min tonu istixanaların payına düşür. 2016-cı ilin ən əlamətdar hadisələrindən biri valideyn himayəsindən məhrum olmuş kimsəsiz məzunların yerləşdirilməsi üçün Masazır kəndində 120 mənzilli yaşayış binasının açılması və həmin tədbirdə Azərbaycanın birinci xanımı Heydərə Fondunun prezidenti Mehriban xanım Əliyevanın iştirakı olub. Masazır kəndində Heydərə Fondunun dəstəyi ilə 800 şagird yerli məktəb tikilib, invertor və avadanlıqlara tam təchiz edilib. Ötən il dövlət vəsaiti hesabına Xırdalan şəhərində 2, Hökməli qəsəbəsində və Novxanı kəndlərində 6 qrupluq çölpələr və uşaq bağçası istifadəyə verilib. Sonra rayon maliyyə idarəsinin rəisi Faiq Şirəliyev, rayon prokuror Sahib Seyidov, rayon mərkəzi xəstəxanasının baş həkimi Mehriban Qaralova və Xırdalan enerji təchizatı və satış idarəsinin rəisi Nemət Qasımov çıxış edərək hesabat ilində Abşeronda görülmüş işlərdən, əldə etdikləri uğurlardan, gələcək planlar və məqsədlərdən danışdılar. Yığıncaqda Prezident aparatının məsul əməkdaşı Dəyanət Abdullayev çıxış edərək hesabatda qeyd olunanları yüksək qiymətləndirdi. Sonda Prezident İlham Əliyevə yığıncaq iştirakçıları adından müraciət mətni qəbul edildi. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.